Salam, əziz izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bildiyiniz kimi bizim həyətdə Azərbaycanın xeyirxalq insanları tərəfindən qurbanlıq heyvanlar kəsilir, az təminatlı ailələrə verilməsi üçün. Bugünkü qurbanlıq heyvanımızı biz fərqli bir yerdə kəsəcəyik, yəni Bərdə rayonunun Kələntərli yolunun sol istiqamətində yerləşən Murad Servizin rəhbərinin dəstəyi ilə, köməyi ilə, yəni qardaşımızın obyektinin, yəni servisin açılışıdır. Qardaşımız, o qardaş ki, adını çəkilməsini istəməyən qardaş rəsmi ananın evinin alınması üçün maddi dəstək olmuşdu və bu günlərim qardaşımız bu obyektin qarşısında qurbanlıq heyvan kəstirir və həmin heyvanı kəstirib bizə verib, biz isə aparıb həmişə olduğu kimi az təminatlı ailələrə çatdırmaq üçün. Allah bir daha qardaşın kəstirdiyi qurbanı qəbul etsin, ömrün uzun etsin, nə arzu muradı var, arzusuna muradına çatsın inşallah. Bu dedə Ceyhun qardaşımız tərəfdən kəsilir bu, Allah qəbul eləsin. Amin. Yavaş. Yorulmayasın, usta, əlin qolun var olsun. Sağ ol, sağ ol. Deməli, əziz izləyicilər, Ceyhun qardaşın plafatoriyasında hər bir abadanlıq standartlara uyğundur. Bəhri usta da bizim köhnə ustalardandır. Allah sizi sağ eləsin. Deməli, əziz izləyicilər, artıq qurbanlıq heyvanımız kəsildi, hazırlandı və biz bugünkü qurbanlıq heyvanımızı nətə, yəni Ceyhun qardaşın kəsdirdiyi qurbanlıq heyvanın biz 20 yerə bölmüşü, yəni böyük heyvan olduğu üçün onun 10 hissəsini, yəni 10 payını biz bu günlərim Ceyhun qardaş göstərişi ilə aparıb həmişə olduğu kimi müəyyən ailələrə verəcək və yerdə qalan 10 hissəsini isə Ceyhun qardaş özü, yəni öz qohum əqrəbəsinə aparıb çatdıracaq. Ceyhun qardaş, Allah qəbul eləsin, nə niyyətin, nə arzun var, Allah arzuna, niyyətinə yetsin. Bax, bu da bizim əziz qardaşlar, qurbanlıq heyvanımızdır, yəni Ceyhun qardaşın kəsdiyi qurbanlıq heyvanın ətidir. Bu gün də artıq maşınımız sıradan çıxdığı üçün, Ceyhun, maşını verə bilərsən, aparıb, qırmızının olan biri ver. Hə, deməli bizim maşının, əziz qardaşlar, karıfqası dağılıbdır, sıradan çıxıbdır. Onun üçün də Ceyhun qardaşın maşınından bir gün biz istifadə edəcəyik, Allahın köməklə. Və əziz qardaşlar, Ceyhun qardaş onu da qeyd edir ki, inşallah yaxın günlərdə yenə öz maddi dəstəyimi edəcəm. Həm rəsmi ananın evinin alınması üçün, həm İlhamə ananın evinin tikintisi üçün. Allah xeyirxah qardaşlarımızı eldən obadan əskik etməsin. Onu da qeyd edim ki, Ceyhun qardaş Bərdə rayonunun Dəymə Dağlı kəndində yaşar, yəni bizim kənd sakinidir. Allah cəm yaxşıların, yaxşı xeyirxah insanların canını sağ eləsin. Ceyhun qardaş da Əziz izləyicilər, biz artıq qurbanlıq heyvanımızın ətini paylamağa başlamışıq. İlk olaraq Bərdə rayonunun Əliyanlı kəndindən Çingiz əminin həyətinə gətirdik. Çingiz əmin, necə sən, nə var, nə yox? Sağ ol, var ol, Allah köməyində olsun. Biz artıq ikinci dəfədir görüşürük. Birinci dəfə görüşümdə, yəni bildikləri kimi balaca dostu bir kötük hədiyə elədim. Bu işlə məşğul olduğunuza görə yenə sizə, sizin bu təşkilatçılığınıza, bütün nə qədər ki, bax, bu işdə iştirak edən qardaşlarımın hamısına can sağlığı arzu edirəm. Allah onların qazancını bol eləsin ki, bax, belə xeyirxalq işinə məşğuldular. Hamısına dərin minnətdarlığımı bildirirəm. Yəni, bu gün də çox sağ olun, Allah qəbul eləsin. Çox sağ ol. Bugünkü qurbanımızı yəni, Ceyhun qardaş kəsdirir. Sağ olun, Allah köməyində olsun. Çox sağ ol, şirin ağzına. Minnətdarım, sağ ol. Çox sağ ol. Allah razı olsun. Allah köməklərində olsun, Allah qəbul eləsin. Deməli, əziz qardaşlar, əziz izləyicilər, bugünkü biz qurbanlıq ətimizi Bərdə rayonunun Şirvanlı kəndində yerləşən məcburi köçkünlər ailəsi üçün verəcəyik. Burada 6 ailə yaşayır, hər ailə üçün bugünkü ətdən biz verəcəyik inşallah Allahın köməklə. Anam, zəhmət olmasa, adınız nə oldu sizin?
Sahibi ana, necəsiz, nə var, nə yox? Bax, bu günləri Ceyhun qardaşımız qurbanlıq heyvan kəstiribdir və sizin də aliyə biz qurbanlıq. Allah qurbanınızı qəbul eləsin, gözə görünməz Allah. Elə bir iş işləsin ki, Azərbaycana qol qüvvə versin, işqal olmuş torpaqlarımız azad olsun. Bu qurbanı orada kəsiriz, paylanırsın. Qurbanınız olun, çox sağ olun. Çox sağ olun, çox sağ olun. Var oğlum, minnətdarıq sizə. Başımın çox sağ olun. Mən də sizlərə minnətdaram. Allah razı olsun. Çox sağ olun. Qardaş, zəhmət olmasa yaxınlaşın. Mən bağışlayırsam, mən gedim başa. Xoşdur, anam, xoşdur, qurban olun, xoşdur. Ha, bacı, necəsiz? Dönə-dönə qəbul eləsin. Allah nə niyyət o niyyətimizi qəbul eləsin. Çox sağ olun, bacı. O gün olsun, torpaqlarımız alınsın. Vətənimizə gedək. Amin. Nə bilim. Amin inşallah. Allah İlham Əliyevə dəyməsin. Amin, amin. Allah bizim bağlı qapımızı açsın. Tutaqlarımızın qapısı açılsın, gəlsin. Amin, bacı, amin. Nə deyə bilərəm? Çox sağ ol, bacı. Qardaş, zəhmət olmasa yaxınlaş. Allah sizə dəymək. Var olun, Allah razı olsun. Allah cavanlarımıza. Amin inşallah. Allah qəbul eləsin, Allah razı olsun, Allah köməyinizdə olsun qardaşım. Çox sağ olun qardaşım, Allah razı olsun. Allah qəbul eləsin. İsmail qardaş, siz də zəhmət olun. Heyvanı niyə gəldin oradan, nə asaqqalı? Gəl bura. İsmail qardaş, buyur. Bax, əlavə şərhə ehtiyac yoxdur. Ceyhun qardaşımız kəsdirdi. Sizə də pay edirik. Allah köməyiniz olsun. Allah razı olsun. Gəl bura. Gəlin balam, gəlin bacım. Gəl, baba, gəl. Gəl bura. Qardaş, tez gəlin, zəhmət olmasa. Qurbanlıq sizə getdi. Deyin, Allah qəbul eləsin. Ha, qardaş, nətəsən? Sağ olun. Bax, bu günlərim qadanalım. Ceyhun qardaş qurbanlıq heyvan kəsdirir və sizin aliyədə biz qurban əsindən pay etdik. Allah nəniyyətiniz var, qəbul eləsin. Amin inşallah. Allah zəhmətiniz var, qəbul eləsin. Amin inşallah. Bir dənə payımız qaldı, onda zəhmət olmaz. Kimə? Hə, çağır qadanam, çağır zəhmət olmasın. Allah sizə dəymək. Amin, amin. Gözə görməz Allah, Allah təala bağlı qapımıza. Amin. Vətənimizə gedək. İnşallah. İnşallah. Hə, bacı, deməli bu günlərim Ceyhun qardaş qurbanlıq heyvan kəsdirir və sizin də aliyə bu qurbanlıq heyvandan ətindən pay etdik. Nə ürək sözün var, buyura bilərsiniz xeyirxah insanlara. Birinci qurbanlıq bayramınız mübarək. Çox sağ ol anam. Belə neçə illərə çıxasınız. Allah qazancınızı artıq eləsin. Hər il belə qurbanlıq kəsəsiniz, xeyriyyə fəaliyyəsiniz. Allah canınıza sağlıq versin, qazancınızı bol eləsin. Elə həmişə şad işlərə kəsəsiniz. Çox sağ ol. Yəni bu işləri həyata keçirən, xüsusən qürbətdə yaşayan bizim qardaşlarımızdır, həm yerlərimizdir. Bu gün də Allah onların canına da sağlıq versin, sənin də canına sağlıq versin ki, elə yad eləmirsən, o deyir, bir tikəni qədrin bilməyən, min tikəni qədrin bilməsin. Yəni, gəlmirsən, bu qaşqınları şad eləmirsən ki, yəni, yaddan çıxmamışıq. Allah da sizi yaddan çıxartmasın. Rafıq, bir dənə də pay ver bacımız üçün. Bacı, Allah qəbul, yox, bacımıza ver, anamıza vermişək ət. Yox, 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 siz bir etsiniz də? Yox, mənim qızıyım, ayrı olmaq. Ayrı olursunuz? Hə, ver, ver, ev yox. Onu da ver ora. Ver, deyə bacımıza ver, bacımıza. Allah qəbul eləsin. İndi çatmayan oldu, hamıya çatdı burada. Sənə çatdı qardaş. Allah razı olsun. Allah qəbul eləsin. Çox sağ olun. İnşallah, yəni tez-tez kəsilir. Orada bir ailə də var, sarı. Hə? Yox, hey, bunlar bir ailə. Yox, saylandı, bacım, saylandı. Gələn dəfə Allah qoysa ola bilsin ki, sabata kəsərik, bir sündə kəsərik. Yəni, hər kəsiləndə gətirib sizə, inşallah. Allah qazancığı artıq eləsin. Çox sağ olun, Allah razı olsun. Bir şad işlərə kəsəsən, paylayasan. Çox sağ olun. Sağ olun, çox sağ olun. Allah razı olsun, inşallah növbəti dəfədə yad edəcək sizləri. Sağ olun. Allah razı olsun. Əziz izləyicilər, gözəl qardaşlar, dünənlərin bizə Bakı şəhərindən bir adını çəkilməsini istəməyən Xeyirxah qardaşımız hesab nömrəsi ilə 20 manat pul vəsaiti göndərmiş ki, rəsmiyə ananın övladları üçün 15 manatlıq ət alınsın və yerdə qalan 5 manatdan isə pomidor xiyar. Biz bugün bildiyiniz kimi qurbanlıq heyvanı kəsdik və həmən heyvandan rəsmiyə ananın balaları üçün də aparırıq. Onun üçün də qardaşımızın göndərdiyi 20 manat pul vəsaitinə bax bu günlərim rəsmiyə ananın övladları üçün müəyyən tərəvəz məhsulları alıb aparacaq inşallah. Pomidor, xiyar, istot, badımcan, lobya, kartoşka, soğan. İnşallah Allahın köməkliyi ilə. Əziz qardaşlar, əziz izləyicilər, qeyd etdiyim kimi 20 manatlıq biz tərəvəz məhsullarını aldıq. Ruhan, zəhmət olmasa baxın, aldığımız malların çəkisini və qiymətini deyək.
9 manat kartof. Ne kadar kartof? Kartof ne kadar idi? 11 kilo. Getir zahmet olmasın maşını. 4 kilo soğan. 15 kilo kartoşka. Neseden? 84 kilo. Ne kadar pul elədi karton pulu? 9 manat. Neyse? 9 manat. Soğan ne kadar elədi? 2 manat. Ha, getir 11. Ha, 11. 4 kilo, 2 manat. 11, 13. Bir saniye, bir saniye. Ha, lobya. Lobya 3 manat. 13, 16. Stot. Stot 2 manat. 18, xiyar. 1 manat da xiyar. 19. 19. 1 manat mı sanırım? Ha, o da xiyardı. Hə, badımcan. Neçə elədi? 21. 21? Hə, 20. Elə yox. Mən 20 demişdim, sən 21 verdin. 20 manat verəcəm. Hə, 20. Al, Allah ver. Allah ver. Çox sağ ol. Allah razı olsun. Allah şirin bazar versin. Hə, deməli, əziz qardaşlar, əziz izləyicilər, artıq biz rəsmi ananın həyətindəyik. Rəsmi xala, necəsiz? Sağ ol, xoş gəlmişsiniz. Vəziyyətiniz, adınız? Çox sağ ol, yaxşıyım. Deməli, rəsmi ana, bugün Ceyhun qardaşımız obyektinin açılışı idi, qurbanlıq heyvan kəsdirdi. Yəni, Ceyhun qardaş bizim evin alınmasına da maddi dəstək olmuşdu. Və qardaşımız yenə qeyd edir ki, rəsmi ananın evinin alınmasına yenə maddi dəstəyimi göstərəcəm. Və bugün qardaşımız qurbanlıq heyvan kəsdirdi və həmən qurbanlıq heyvanını sizə də pay etdik. Və bu görsənən ərzaq məhsulları... Tərəvəz məhsullarını bizim Bakı şəhərində yaşayan xeyirxah qardaşımız hesab nömrəmizə 20 manat pul vəsaiti göndərmişdi ki, rəsmi ananın övladları üçün 15 manatlıq ət alınsın, geridə qalan 5 manatlıq isə pomidor və xiyar alınsın. Sadəcə bu günlərim Ceyhun qardaşımız qurbanlıq heyvan kəsdirdiyi üçün bizim ətimiz olduğuna görə biz həmən vəsaitə yerdə görsənə, yəni kartoşkadan tutmuş pomidor, xiyar, istot, badımcan, xiyar, yəni tərəvəz məhsulları aldıq. Nə ürək sözüm var Azərbaycanın xeyirxah qəhrəman oğullarına ucadan buyura bilərsiniz. Allah uzaların başlarına töksün. Bol bol eləsin vallarının dövlətlərin. Amin. Mən də bu gedəm səhər-səhər burada dedi ki, nana biz dolma istəyirik. Badımcan dolması, üç bacı istəyirik. Allah da onun arzusunu yerinə yetirdi. Sən, Allah olanın həm məşə arzularını ürəklərində qoymasın. Mənim ki, bax, bu uşağım üçün istədiyi kimi onların da Allah arzularını həməşə qəbul eləsin. Görürsünüz, xeyirxah insanlar, siz nə gözəl işlər görürsünüz bu əziz ayda. Bax, Allaha qurban olum, Allahın qisməti, valla, billah, Allahın qismətindən heç kim qaça bilmir. Bax, dünən də belə eyni bir episod olmuşdu. Allah Taala elə bir insan, yəni bizim kəndimizdə Ziyad qardaşımız, mömin qardaşımız üçün, bax, eyni episod oldu. Bugün artıq mənim tükülərim biz durdu. Sözü eşitdim rəsmiyana. Halal-halal xoşunuz olsun. Bax elə. Çox sağ ol. Təxmini biz almışıq. Amcaq elə sizin dediyiniz məhsulları almışıq. Badımcan da almışıq. Stot da, pomidor da. Başqa nəsə dolmanı pişirmək üçün lazımdır? Yağ mı? Noxud mu? Hə, noxudumuz qutarıbdır. Bir də topumuz qutarıb bizim. Topu yenə qutarıb. Hə, uşaqlardır. Gedirəm. İşdən indi gəlmişəm. Elə bu dedi ki, ayana... Yeyin deyim ki, ürəyimiz bu dolmanı istəyir. Allah biraz, da... badımdan dolması ürəyini istəyir, deyir. Hə? Hə, kişi adamsan. Limama pişirər, inşallah yiyərsiz. Hə, rəsmi ana, Allah qoysa bu topunu da doldurarıq və noxudlar gətirərik. Xeyirxah qəhrəman oğullarımızın, deməli, dəstəyinlə artıq evimizin, səhv etmirəmsə, 15 min manatı, 15 min manata yaxın vəsait düzətmişik, geridə qalıb, 4000 neçə 100 manat. İnşallah qısa bir müddətdə həmən vəsaiti də bərpa edəcək xeyirxah qardaşlarımız. Siz bax bu indiki bu isti havada bu çadırın içindən xilas edəcəyik Allahın köməkli ilə. Allahın köməkli ilə. Allah razı olsun, Allah qəbul eləsin. İnşallah ki günortadan sonra balonu da doldurarıq, noxud alıb gətirərik. Sadəcə olaraq bilmədim noxud olmadığını. Hə. O gün aldığımız qutarıbsa yəqin. Hə, qutarıbdı. İnşallah, inşallah. Heç nə oldu rəsmi ana. Allah canınızı sağ eləsin, ömrünüzü uzun eləsin. İlyas, eşitdin təzə nəsə öyrənmişsən? Ucadan deyə bilərsənsə de. Kimə aiddir? Yerə qoy. Ataya aiddir. Ay, yaxşı. Allah atalara can sağ ol. Ata sənsən mənim arxamda yatan. Nə qədər qolumda qüvvət olsa da, yenə sənsən mənim arxamda yatan. Yenə bizim səqayət olsa da, yenə də sənsiz dönür ayadım. Ya, çox sağ ol, Allah sənin canını sağ eləsin. Mən ata qayıqsı görməmişəm, biraz kövrəldim.
Allah atalı insanlara can sağlığı versin. Allah hamını heç kim atasız bu dünyada böyütməsin. Ata insanın döyünən rəyidir, arxası dayağıdır. Allah heç kim atasız bu dünyada yaşatmasın. Amin inşallah. Oldu Rəsmi ana, biz gedirik. İnşallah topumuzu da doldurarıq, noxud alıb gətirərik. Çox sağ olun. Siz də sağ olun. Nəsə sözdə də moşsan. Yox Allah eləməsin. Varsa buyura bilərsən. Yox Allah haqqı. Nəsə belə çəkinəcəyini. Yox Allah eləməsin, yox. Yəni sıxılma. Nə ürək sözün var buyur. Yox, nə sözüm var. Allah uzaqların həmişə başlarına deyilsin. Bu bayramları da olan həmişə təbrik eləyirəm. Amin. Neçə belə bayramlara çıxsınlar. Amin inşallah. Ventilyatorunuz yoxdur ki? Yox. İnşallah, inşallah. Hər şey düzələr. Allah böyükdür. Allahın səbri böyükdür. Allahın mərhəməti böyükdür. Allah razı olsun sizlərdən. Allah sizlərdən də razı olsun. Çox sağ olun. Deməli, əziz qardaşlar, əziz izləyicilər, buradan biz yollanaq İlhamə anamızın qurbanlıq ətini verək və tikinti ilə bağlı gedən işləri sizlərin nəzərinizə çatdıraq. Allah buyursa. Deməli, əziz qardaşlar, əziz izləyicilər, biz Hacı Ziyad mömin qardaşımız, Ziyad qardaşın bugün yenə həyətindəyik. Bugün Ziyad qardaşımızı narahat etməkdə məqsədimiz Ziyad qardaş. Deməli, bizim qürbətdə yaşayan Rusiyanın Qaraçerli şəhərində Samux rayonunun Ağabəyli kəndindən Cəfərov Məmməd Fəryad oğlu sizə 2000 rubl pul vəsaiti göndəribdi. Qardaşımız qeyd edib ki, bax bu 2000 rublu mənim göndərdiyim 2000 rublu Ziyad qardaşa bir qardaş olaraq qəbul etsin. Ziyad qardaş dünənlərim çəkilişdə bir gözəl söz işlətdi, Allahın adını çəkdi, Allahın qismətindən danışdı və mən həqiqətən də çox belə təsir etdi mənə. Qardaşımız qeyd edib ki, Ziyad qardaşdan çox-çox xahiş edirəm bizim göndərdiyi yardımı, yəni düzgün başa düşün. Biz ona, yəni bir böyük qardaşı kimi Ziyad qardaşa bugün biz yardım göndərdik. Allah qəbul eləsin qardaşın göndərdiyi yardımı. Sağ olsun. Bu gözəl ayda, bu gözəl gündə ki, o elə kömək göndərir. Allah onun köməyində dursun. Hər nəsə o... Mən ona minnətdaram bu gözəl Ramazan ayında, bu oruçluq ayında. Bütün Allah Taala gözəl insanlara, Allahın ürəyində gəzdirdiyi, Allahı ürəyində gəzdirdiyi insanlara təşəkkür edirəm. Allah da onlara kömək olsun. Gözə görünməz o qüvvə onlara kömək olsun. Bu gözəl aydakı Məmməd qardaş da belə ki kömək edib, Allah onun da köməyində dursun. O gözə görünməz Allah bu Ramazan ayı onun da köməyində dursun. Nətər deyərlər, bunun mən minnətdaram, bütün gözəl insanlara bax üçün minnətdaram. Ən əsas da Allahdan onlara kömək diləyirəm. Yəni mən kiməm ki, yəni əsas o gözə görünməz o incə qüvvədən onlara kömək diləyirəm. Çox sağ olun. Çox sağ olun. Bir daha qeyd edirəm bax. Amin. Bugünkü biz sizə yardım göndərən Rusiyanın Qaraçevli şəhərindən Samux rayonunun Ağacbəyli kəndindən Cəfərov Məmməd Fəryad oğlu tərəfindən göndərilibdir yardım. Allah canını sağ etsin, ömrünü uzun etsin. Nəsə bir sözüm var, əmiyə verə buyura bilərsən. Gəl, bura gəl. Gədənə sən də. Allah saxlasın Ziyad. Allah balalarını xoşbaxt eləsin. Bunlar da hamısı xoşbaxt eləsin. Allah balaları xoşbaxt eləsin. Orada da mənim. Yəbi utanır. Nətərsiz. Günlər. Atam bu günlər sizə dondurma alacaq. Dondurma yeyin. Oldu. Əlinizdən verin, sağ olun. Siz eləyin. Ay Allah. Allah saxlasın Ziyad. Allah balalarını saxlasın. Xoşbəxt eləsin. Çox sağ ol Ziyad qardaş. Allah razı olsun. Sağ ol. Sən də Allah köməyində dursun. Allah sənin də köməyində dursun. Həmişə qurban əti paylayırsan. Oruçluq günündə, bu Ramazan ayında sən hamıya ən kasıb ailələrə, ən yoxsul ailələrə kömək olursan. Elə acların deyir o buyurmaq özü ən gözəl işdir. Çünki hamı ac olur. Bu ayda əsas bu çox insanlar ac olur. Ac olmaq da insana çox hər tərəfli xeyirdir. Həmi qanda insan təmizlənir, şeytanlar, qırmızı şeytanlar təmizlənir. Həmi elə insan həqiqətən təmizlənir. Ac olmaq, susuz olmaq insana xeyirdir. Həmi sus insana ən gözəl işdir. Ən Allaha yaxın olmaq bir işlərdən biridir. Çox sağ ol Ziyad qardaş. Allah qıldığın namazı qəbul etsin, tutduğunuz orucu qəbul etsin. Ömrünüz uzun olsun Ziyad qardaş. Deməli, əziz qardaşlar, əziz izləyicilər, biz artıq bayaq söz verdiyimiz kimi İlhamə ananın həyətindəyik, Niyamətdin balamızın yanındayıq. Niyamətdin bala necəsən? İlhamə ana, siz necəsiniz? Sağ olun. Bax, deməli, İlhamə ana, stolun üstündəki
qurbanlıq ətidir. Bu günlərim Ceyhun qardaş kəsdiribdir. Sizin də aliyə gətirdik. Nə niyyətə kəsdirsə Allah qəbul eləsin. Amin inşallah, amin inşallah. Və əziz izləyicilər, əziz qardaşlar, bir dənə zəhmət olmasa kitab verir İlham ana sizin sizə göndərilən yardımla bağlı sizin nəzərinizə çatdırım. Deməli İlham ana. Canım cənnətə. Bir saniyə, bir saniyə. Hə, deməli, bizim Rusiyada yaşayan Bərdə rayonunun Lənbərən kəndindən Əmirxan əmimiz var. Bildiyiniz kimi Xəyyəm kişinin evinin stullarını alan əmimiz qeyd etmiş ki, rəsmi İlham anaya da dəstək olacaq. Artıq dünənlərim əmimiz 80 manat, 100 manat pul vəsaiti göndəribdi. Onun 20 manatını Xəyyəm kişi üçün və 80 manatı sizin üçün, ustalarımızın ərzaq pulu üçün. Amin inşallah. Amin inşallah. Və Bakı şəhərindən Xırdalandan Tərtərli qardaşımız isə 10 manat pul vəsaiti göndərib. Qardaş qeyd edib ki, həmən 10 manatı Niyaməddin balamız üçün ürəyə istəyən nə istəsə onu alarsınız. Deməli, dünəndən bugün 90 manat yardım gəlibdir bizə. 80 manatını Rusiyadan Əmirxan əmimiz göndərib və 10 manatını isə Bakı şəhərindən Xırdalandan Tərtərli qardaşımız göndərdi. Allah hər iki qardaşın canını sağ etsin, ömrün uzun etsin, uzaların bol etsin. Amin. Amin inşallah. Deməli, qoy görüm, rəsmi ana üçün yardım gəlibmi, gəlməyibmi? Hə, deməli, əziz qardaşlar, hələlik olaraq, dünəndən bugün hələlik olaraq, rəsmi ananın evinin alınması üçün bizə yardım gəlməyibdi. İnşallah, qısa bir müddətdə yardım gələr. Yerdə qalan 4828 manatı da biz toplayıb rəsmiyə ananın evinin alarıq. Deməli, əziz qardaşlar, əziz izləyicilər, Əsəd ustamız möhkəm narahatdır. Bizim bəzi izləyicilərin şərh bölümündə Əsəd usta haqqında yazdığı fikirlə bağlı Əsəd ustamız möhkəm narahatdır və bu günlərim Əsəd ustanın ürək sözü var o insanlara, o izləyicilərə. Deməli, Əsəd usta, narahatsınız nədən ibarətdir? Xahiş edirəm. Narahatçılığım ondan da ki, şərh bölümünde yazırlar ki, Əsəd usta bahaçıl ustadır, baha danışır. Mən birinci bahaçıl olsun, mən bura gələndən bəri bana hər gün iş təhlif edir. Mən bahaçıl olsun, bana birinci iş təhlif eləməzlər. Bayın usta, xahiş edirəm, xahiş edirəm. Bax, bu həyətdə gördüyün işlə bağlı. Həm kvadratını deyəsiniz, həm qiymətini deyəsiniz, hər bir izləyici eşitsin. Yəni, o izləyənlər görür ki, bax, bu dəqiqə günün qabağında durmaq o. Yəni, mən də əziyyət çəkirəm. Yəni, mən 30 ildir bu sənətdəyim. İldə bir evin 7-8-ini, 10 dənəsini ölüb təhvil verirəm. Bəli, yəni, hər birindən, hər bir istəyir imkanlı adam olsun, istəyir imkanlı adam olsa da, ən azından pələkəndi, nə bilim, 200 manatlıq iş pay keçirəm mən. Yəni, bu işləri mən o günün altında zəhmətlə gördüyüm işləri mən deyirəm, Allaha qurban olum. Allah da mənim çörəyimi yetirir. Mənə hər gün iş təhlib olunur. İndi onlar nəyə görə? Bəlkə də indi qiymətləri o elə bilər ki, bircə hörgüyə çəkilir. Yəni bu hər şey göz qabağında olan şeydir. Örgümüz 207 kvadrat örgümüzdür. Ay sağ ol. 3 manata vurmuşam. 3 manatdan 620 manat örgümüz edir. Ay yaşa. Kəmər betonumuz 80 metr kəmər betondur. 5 manatdan 400 manat edir. 5 manatdan hesablamısınız? Mən indi nəzərə alacağım yəni. Ay, hə, başa düşdüm. Sonda. Nəzərə alacağım yəni. Başa düşdüm, başa düşdüm. Kəmər beton şey, tir düz 52 dənə tir düzüləcəkdi. 1 manat 50 qəpikdən 78 manat eləyir. Çornu pol 130 kvadrat çornu poldur. Kvadratı 1 manat 50 qəpikdən 115 manat eləyir. Ümumilikdə pləkəni də salmışıq. Pləkən yazmışam, pləkən paydır. Yəni ürəkləri istədiyim pləkəni də, yəni sadə pləkən öbəm, ürəkləri istədiyim çəkilişdə göstərəsən. İnşallah. Evin üstünün torpaqlanmasıdır, o da paydır. Dubarə o yazdıqlarım qiymətlərdən 1293 manat edir. 93 manat da oradan yenə paydır. 1200 manat, opşi, cəmi, üstünün çorunu poluna kimi, torpağına kimi, hamısı bir yedə 1200 manat. 1200 manat yəni. Biz sizə 1200 manat pul ödəyəcək. Yəni 500 manat ödəmişik. 500 manatını vermişik. Yerdə qalan 700 manatını da ödəyəcək. İndi xahiş edirəm usta. Da indi kim nətər indi yəni bu bəlkə də onu yazanlar heç bu işdən anlaşıq olar üçün yoxdur. Ola bilər. Əziyyəti görmür. Yəni bu
yağın günü kubitə işləmək də asan iş deyil. Bilirəm. 3 nəfərlə. Bəlkə də otururlar, kölgədə otururlar. Allah hamısının canı sağ eləsin. Amin, amin. İndi hər hamı çörək bitədən çıxır. Yəni onlar eləsə var ki, kölgədə oturub bəlkə də qazanır. Yəni mən də bu işimdən narazı deyiləm, çox şükür. Mən insan adam var ki, deyir ki, əziyyətli olsa da mən əziyyətli işi xoşlayıram. Mən işimə də narazı deyiləm. Yəni nəyə görə müahilə edirəm, bəri bax, mənim düzü xətrimə dəydi ki, bəri bax. Mən yəni əl qavarını, əl zəhmətini qazandığım işdə mən hörmət edirəm. Düzdür, qazanam, düz. Düzdür, əziz izləyicilər, gözəl qardaşlar, xahiş edirəm, sizlərə qurban olum. Bəzi şərh yazan insanlarda mən xahiş edirəm. Bax, müəyyən insanlar var, Xəyyam kişinin evinin bünövrəsi tökülən bir gündən, bax, axırıncı dəfə bu günlərim həmən insanı mən blok etmişəm. Bax, burdan açıq deyəcəm, kimdir? Bax, deməli, profildə Lady Lady gedir. O insan hər bir işə bir qulp qoyur. Yəni, o insanın bizə ümumiyyət seçdiyi. 10 qəpik belə xeyri deməyib, ancaq ürək bulandırır, ancaq insanların əlini soyudur. Qardaş, gözəl insan, bir xeyrin dəymirsə, heç olmasa insanların ümidin qırma, insanların əlin soyutma. Gah yazır ki, usta ilə erişən əl birdir. Usta ilə əl bir olanın, əgər o puldan bir qəpik gözü olanın balasının ehsanını aparsın, versin. Kişi kimi həyat yaşamaq lazımdır, kişi kimi fikir bildir. Tənqid edirsən, kişi kimi tənqid et, biz də sənin tənqidini qəbul edir. Axırda mən bugün səni blok etdim. 9 ayda yazırsan, mən sənin şərhinə fikir bildirirəm, ürək bildirirəm. İnsansan da, izləyicisən, siz də bir izləyicisi fikir bildirirsən. Ancaq bu bütün şərh bölümündə, hər videomuzda yazırsan, olmayan işlər yazırsan, haqsızlıq, Allahsız işlər görürsən, bu olmaz. Belə şeyləri xahiş edirəm, heç bir insan görməsin. Bu ustamız da əziyyət çəkir, hamının haqqı var, heç kim... Kömək eləyir, hörmət eləyir, Allah canını sağ etsin. Bizim nə haqqımız çatır ki, kiməsə deyək ki, siz bu işlə hörmət eləməlisiniz. Bura yardım göndərən insanlar da könüllü şəkildə, şuurlu şəkildə özlərinin ürəyindən gələn hissi, özləri bu işə dəstək olur, yardım odur. Biz heç kimə deyə bilmərik ki, niyə siz bu işə kömək etmirsiniz və yaxud hansısa bir ustaya deyə bilmərik ki, niyə bu işə siz pul alırsınız. Usta, Əsəd usta, Allah canı sağ etsin, bax, gördüyü işlərdə, göz qabağında da kvadratına qədər dedi və etdiyi hörməti də, etdiyi endirimi də sizlərə dedi. İndi usta, zəhmət olmasa bizim bu pləkənlə bağlı da izləyicilərə məlumat verək. Bax, deməli, əziz izləyicilər, bax, Əsəd ustamız gördüyünüz kimi, bax, dairəvi, nə pləkəngi, dairəvi gedir də bu? Dairəvi. Bax, bu dairəvi pləkəni heç bir təmənna olmadan, deməli, İlhami anamız üçün hədiyə edir Niyamədin balamızın evinə. Qəşək, çox gözəldir, Allah canını sağ eləsin, həqiqətən də əla işdir. Bəzi insanlardan xahiş edirəm, ürək bulandımın, əl soyutmayın, bizim də əlimizi soyudursunuz. Yardım göndərən insanların da ümidini qırırsın. İnşallah. Allah qoysa. İndi usta, sizdən bir nəvə məsləhət edəcəm, gözəl qardaş, zəhmət olmasa. Deməli, bax, usta, dünən mən sırağanki çəkilişdə qeyd etmişdim ki, bizim əlimizdə 598 manat pul vəsaiti var. İzləyicilərimizlə də məsləhət etdim, izləyicilərimizə qeyd etdim ki, əgər məsləhətsə, ustamızın, Əsəd ustamızın pulunu verək, məsləhətdirsə, tir alaq işimizi davam edək. İndi izləyicilərimiz də, çox salı izləyicilərimiz də qeyd etdi ki, yəni onu siz Əsəd ustanın özünlə razılaşın, Əsəd usta əgər razıdırsa, əgər siz razısınızsa, bizim əlimizdə olan vəsaitlə tir alaq işimizi davam edək. Yox, əgər yəqin ki, pula ehtiyacınız var, hamının pula ehtiyacınız var. Yəni, elə açıq özünüz deyin, bu insanlar da elə sizin birbaşa öz dilinizdən işsin. Bax, biz sizə, bu sizə, yəni, indən belə, yəni, pləkən də içində olmadan, yəni, pləkən heç də pləkəni özünüz qeyd etdiniz ki, təmənnasız görəcəyik. Yəni, tirlərin düzülməsi və çorlu polun düzülməsi üstünə torpağın və yaxud batdağın tökülməsi ilə birgə o işi sonacan edəsiniz, biz sizə indən belə 700 manat pul verəcəyik. İndi o pulu istəyirsiniz, bax o pul deməli 600 manatı mənim cizimdədir. İndi bayaq qeyd etdim, Əmirxan əmir 80 manat və Bakıdan bir qardaş, Ağdamlı qardaş, Ağdamlı dedim də 10 manat göndərib. Hə? Yox, Bakı şəhərindən səhv etmirəmsə Ağdamlı qardaş dedim. Nəsə, 90 manat. Yəni 598 manatdan əlavə 90 manat əlimizdə pul var. O 90 manatı yəqin ki müəyyən ərzaqsız alarıq. Bir sözlə 600 manat bax əlimizdə pul var. Usta. Əlimizdə pul var.
ehtiyacındırsın yok, hakkınızı verir. Oğlum benim hakkımı verir. Ver bak, tralma pulu olmayacaksa ben kaçmıram. Benim hak, ver bak. Vacip şey değil. Üstün tira alınsın için şey olsun. İş devam bile seç. Allah koysa, Allah canları sağlasın. O kömeyle insanlar yakın ki yardım ediyorlar. Ver bak. Kabağa salasıyorlar. Benim pulum kaçmıyor. Hiç ne? Eyla. Bak aziz izleyiciler, özünüz de şahit olduğunuz. Bak hal hazırda elimizde olan 600 manatında sizlerin desteğiyle üstün düzeldi. Usta təxminən bizim tiri almağa ne kadar vəsait gedər? Bak tirin qiymətini deyə bir dənə usta. Təxminən əgər bilirsinizsə. 6 metrəli yol tirirlər. 6 metrəliyə 18 manata verirlər. İntaz bizə biz orada indi siyahlaşdıracağıq. Kəstirib eləcəyik. Elə bir biz yəni 18 manatdan almayacağıq. Elə bir ala şey üstümüzə 14 manata, 15 manata. O da otaqların deyəndə. Ha başa düşdüm. İnşallah, hə, inşallah. Hardasa deməli 50 deməli 500. Hardasa 800 manat tutar. Hə 800 manatdan tirin həmimiz ala bilərik də. Allahın köməyi ilə indi əziz qardaşlar, əziz izləyicilər. Həmən materialları da biz siyahıdan keçirdəcəyik və satış məntəqəsində hansı qiymətə aldıq sizlərə inşallah çatdıracaq. Həm qiymətin çatdıracaq, həm aldığımız materialları Allahın köməyi ilə. Dəyərli izləyicilər, mən bayaq bir yanlışlıq etmişəm. Deməli biz Ceyhun qardaş kəsdiyi qurban ətini 6 qurban payını biz deməli Bərdə rayonunun Şirvanlı kəndində yerləşən deməli köhnə musiqi məktəbində məcburi köçkünlər ailəsinə verdiyi 6 qurban payı. Sadəcə olaraq bizim 6 dəqiqəlik orada çəkiliş çəkmişik. Həmən çəkiliş yanlışlıq edərək silinibdir. İncənə mən kamerada yoxladım ki, bizim həmən çəkiliş 6 dəqiqəlik çəkilişimiz, yəni 6 ailəyə verdiyimiz qurban ətini həmən çəkilişi biz səfən silmişik. Ceyhun qardaş da yəqin ki bizi izləyir və Ceyhun qardaşa mən özüm onsuz da Ceyhun qardaş bizim kənd sakinidir. Ceyhun qardaşa mən birbaşa zəng vurub o barədə məlumat verəcəm ki, yəni yanlışlıq edib həmən fraqment silinibdir. Hə. İnşallah Allahın köməyi ilə Allah kəsilən qurbanları qəbul edər. Allah Azərbaycanı xeyirxalq insanların qorusun. Əziz izləyicilər, əziz qardaşlar, bugünkü çəkilişimizi bununla da yekunlaşdırırıq. Mən bir daha Azərbaycanın mərd qəhrəman oğullarına müraciət edirəm. Niyaməddin balamızın, İlhamə anamızın evini gəlin yarımçıq qoymayalım. İnşallah da yarımçıq qalmaz. Azərbaycanın qəhrəman oğullarının dəstəyinə bu işi də biz uğurla başa vuracaq. İnşallah. İlhamə ana, sonda nə sözün var? Uzadan buyurun. Onlara mən bahisim qurban. Allah onların nə niyyəti var yerinə yetişsin. Allah onların canını sağ etsin. Amin. Nə muradlar var Allah yerinə. Amin. Bu günün duran vaxtı. Çox sağ ol, Niyaməddin bala, çox sağ ol. Allah razı olsun. Biz xəyəmşini bugün lentə götürə bilməyəcəyik. Xəyəmşi yenə necə deyərlər o məsələ. İnşallah Allahın köməyi ilə vəziyyəti yaxşı olan kimi biz xəyəmşini də lentə götürəcəyik. Allah Azərbaycanımızı qorusun, Azərbaycanımızın mərd oğullarını qorusun. Niyaməddin bir salam deyə Azərbaycana. Əlinə salam elə. Salam. Allah razı olsun. Da. Deməli torpağımız yerləşir Binə qəsəbəsi Atçılıq kompleksinin yanındadır. Heydər Əliyev prospekti Aspetrolun Aspetrol yerləşir. Aspetroldan ardasa 1.6 kilometr içəridədir torpaq sahəsi. Deməli torpaq sahəsi gördüyünüz kimi hamısı təzə evlər, villalar, yeni-yeni evlər, təzə villalar gördüyünüz kimi. Bu yerimiz buradır, torpaq sahəmiz buradadır, ardası 500-ə yaxın daş təkərdə var. Hamısı villalar, yerlərdir, bax, baz buradan keçir, iş yoxdan hamısı yeri yerində. Bax, burada gələcəkdə şəhərcik tikmək fikirləri var, bax, bu boş ərazi gələcəkdə şəhərcik olacaq. Bunlar da hamısı evlərdir, bax, gördüyünüz kimi. Qabaqda da aeroport yerləşir, aeroport təyyarələrin uçduğu yer, burada arxada aeroport yerləşir. Yolumuz da gördüyünüz kimi yolda asfalt kimi deyilə demək olar ki. Yarıyacan belədir, yarıdan yarısı tərəflər isə asfaltdır. Asfalt gəlib yarıyacan. Torpaq da qəşən torpaqdır. Bu iki daşla hasar alınmışdır. İki daş. 300-300 da satma mümkündür. 300 yəni üçün də qəşəng bir şərait qurmaq olar da burada yəni iki dənə darvaza qoyur. Yəni iki dənə evdə, iki dənə ailədə yaşaya bilər burada. Belə dosta, qardaşa qismət olası yerdir.
qiymətləri, torpağın qiyməti də 16.500 azin, 16.500 azin deyirik. İnşallah tək satılsın, inşallah dediyim kimi Elşən qardaşla da danışmışıq. Satılandan sonra inşallah xeyriyyə məqsədləri üçün də müəyyən məqdərdə pul ayıracaq inşallah. Hamınıza uğurlar, hamınıza can sağlığı, Allah uğurlarınızı qəbul edəsin.